Əziz dostlar, Türkiyənin Xətay şəhərindən bir türk dostum mənə hədiyyə göndərib. Bu hədiyyəni göndərəndə dedim ki, qardaşım bu mənə alınmaz, sən yapma bunu, vursu. Məcbur olaraq arabamın arxasına qoydu ki, abi bu məni sevərək bunu sənə gətirdim. Bildiyiniz kimi deprem bölgəsində Xətay şəhərindən açıram, görürəm bu hədiyyə nədir? Baxaq. Təsbih. Bu təsbih müsəlmançılığı özündə birləşdirən, böyük türkçülükdən xəbər verən bir təsbihdir. Bu bizim dinimizi qoruyan türkçülük olan türk dünyasının müsəlmançılığa verən diqqətdir. İkinci hədiyyə bu türk bayrağını hədiyyə görəndə gözlərim parıldadı. Baxın, bunda olan gözəllik. Baxın bir dənə. Ey mənim dostum, Xətay bölgəsindən olan dostum, bu bayrağı mənə hədiyyə göndərdi, türk təsbehi ilə bir yerdə. Bu bayrağı öpərək, bağrıma basaraq, dünyanın ən uzaq, dünyanın ən müqəddəs yerlərində dalğalanan bu türk bayrağı olacaq və bu türk bayrağı dünya türklərini birləşdirən bir bayraqdır. Ona görə türk olmağımla fəxr edirəm, bayrağımı sevərək evimin ən üstün olan Azərbaycan bayrağı ilə bərabər bunu evimizdə ən uzaq olan yerdə asacağım. Yaşasın Azərbaycan, yaşasın türk qardaşlığı. Nə qədər Azərbaycan-türk qardaşlığı varsa, həmişə Xətayda və İstanbulda, Ankara'da, digər ölkələrimizdə, türk ölkələrimizdən bizə olan sevgi, məhəbbət günü-gündən bir-birimizə çoxalacaq. Eşq olsun gözəl Təbrizimizə. Bu bayraq Təbrizdə asılacaq. Azərbaycan bayrağı ilə bərabər. Bu bayrağı sevərək bunu nə edəcək? Evimizin ən üstün olan, ən müqəddəs olan yerində dalğalandıracaq.